Dostlar salam. Bu günlər biz şah gambitinin digər variantları ilə tanış olacağıq. Bildiyiniz kimi mən şah gambiti ilə bağlı bir video paylaşmışdım. Orada bir oyunu sizlə analiz eləmişdim. İndi isə şah gambitinin 4 variantını və 3 tələsini mən sizə göstərəcəyəm. Video biraz uzun olacaqdır. Ancaq diqqətlə baxın, sizin işinizə yarayacaq. İlkin açılış kimi şah gambitində bildiyiniz kimi Y4, əgər rəqib Y5 eləyərsə də biz F piyadasını önə çəkməyimizdir. Yəni F4 gedişi etməyimizdir. Biz təhrik eləyirik ki, rəqib bizim piyadamızı vursun və biz F şaquli xəttini açaq. Və rəqib əgər vurmasa, atını C6-ya gəlsə, biz əlbəttə ki, atımızı F3-ə çıxmalıyıq. Çünki gələcək üçün rəqib ola bilər ki, vəziri ilə H4-dən şah versin. Ona görə də biz atımızı mütləq çıxmalıyıq ki, H4 xanasını tutaq. Və at F3 gedişindən sonra ola bilər ki, rəqib D6 gedişi etsin, mərkəz piyadasını müdafiə eləsin. Biz F4 piyadamızla Y5 piyadasını vururuq və gördüyünüz kimi F xəttini açdıq. Rəqib bizim piyadamızı götürür və onun piyadasını C6 atı müdafiə edir. Bizim növbəti gedişimiz filimizi C4 xanasına yerləşdirməkdir. Ola bilər ki, rəqib bizim atımızın C5 xanasına gəlməyinin qarşısını almaqdan ötürü H6 gedişi etsin və biz isə qala qururuq əlbəttə ki və topumuzu da F şaquli xəttinə qoşuruq. Bu gedişlərdən sonra rəqib bizim atımızı bağlamaya sala bilər və öz ağ filini C4 xanasına yerləşdirə bilər ki, biz atımızı hərəkət eləyə bilməyək, bizim atımız pin vəziyyətində olsun. Ancaq bu şah gambitində heç bir önəm kəsb etməyəcəkdir. Əksinə rəqib öz filini itirəcəkdir. Belə ki, biz öz filimizlə F7 piyadasını vururuq, şahı tərpədirik. Şah əlbəttə ki, fili 90% götürür. Biz isə atı açaraq şah veririk. Gördüyünüz kimi həm topla, həm atla şah veririk. Rəqib C6 atından bizim atımızı götürə bilmir. Nə də ki, ağ fili ilə bizim vəzirimizi vura bilmir. Çünki iki tərəfli şahdır. Rəqib məcburdur ki, öz şahını oynatsın. Bundan sonra isə biz rəqibin filini atla götürürük və burada deyə bilərsiniz ki, fiqur verdik, fiqur aldıq. Bizim burada qazancımız nədir? Bizim burada qazancımız rəqibin şahını qala qurmağının qarşısına aldıq və artıq rəqibin də şahının önü açıqdır, təhlükə böyükdür və rəqib burada müdafiə olunmaqda çətinlik çəkəcəkdir. Şah gambitinin də əsas məqsədi budur. Şah gambitinə qarşı bilinən Fischer müdafiəsi vardır. Gəlin indi o variantı sizə göstərim. Deməli, Y4 ilə başlayırıq, rəqib Y5 eləyir, biz isə F4 piyadasını önə çəkirik. Rəqib bu səfər D6 etmir, bizim F4 piyadamızı götürür. Bundan sonra biz əlbəttə ki, F3 xanasına çıxırıq atımızı və H4 xanasını müdafiə edirik. Əlbəttə ki, rəqib ağ filinin önünü açır, D6 gediş eləyir. Bundan sonra biz filimizi C4 xanasına yerləşdiririk, F7 piyadasına baxmalıdır bizim filimiz və rəqib əlbəttə ki, C6 atına çıxır və biz F4-dəki rəqibin piyadasına hücum etmək üçün D4 gedişi eləyərək həm piyadamızı inkişaf elətdiririk, həm də filimizi birbaşa F4 xanasına baxaraq çıxardırıq. Çünki piyadasını biz onun götürməliyik. Və növbəti gedişdə qaralar fil Y7 edərək artıq kiçik qala qurmağa hazırlaşır. Biz isə həmin piyadanı götürürük filimizlə. Rəqib F6 eləyərək atını inkişaf elətdirir, mərkəz piyadamıza hücum eləyir. Biz isə mərkəz piyadamızı müdafiə etmək üçün B1-dəki atımızı C3 xanasına yerləşdiririk. Rəqib qala qurur, biz isə qala quraraq inkişafımızı tamamlayırıq. Qaraların bir fili hələ ki inkişaf eləməyib. Yəqin ki, növbəti gedişdə C4 xanasına yerləşdirərək bizim atımızı pin vəziyyətinə salacaqdır. Növbəti gediş yəqin ki, qaralarda olacaq. Atımızı pin vəziyyətindən çıxartmaqdan ötürü vəzirimizi D2 xanasına yerləşdirməliyik. Ancaq burada bir şeyə biz diqqət etməliyik. Belə ki, rəqib öz F6 atını bizim Y4 piyadamıza qurban verə bilər. Burada isə biz C3 atımızla Y4 atını vurarıq və rəqib burada bizə tələ qura bilər. Piyadasını önə sürüb iki figurumuzdan birinə hücum eləyə bilər. Burada diqqətli olmaq lazımdır. Şah gambitinin digər variantı, rəqib ola bilər ki, F4 piyadasını müdafiə etmək üçün C5 sürüşü etsin. Bu zaman biz H4 gediş eləyirik. Rəqibin piyadasına birbaşa hücum eləyirik. Rəqib bizim atımıza hücum etmək üçün ola bilər ki, C4 sürüşü etsin. Bu zaman biz atımızı Y5 xanasına çıxaraq rəqibin C4 piyadasına hücum eləyirik və rəqib Berlin müdafiəsində olduğu kimi atını F6 xanasına çıxaraq bizim Y4 piyadamıza hücum eləyir. Biz isə atla
C4 piyadasını götürürük. Rəqib isə bizim Y4 piyadamızı götürür. Bundan sonra artıq biz D3 gedişi eləyərək rəqibin atına hücum eləyirik. Rəqibin atı C3 xanasına gələrək bizim topumuza hücum eləyir. Biz isə rəqibin F4 piyadasını filimizlə götürürük. Əlbəttə ki, rəqib burada bizim topumuzu götürür. Bu yanlış həmlədir. Biz isə vəzirlə şah veririk. Burada diqqətlə baxın. Rəqib filini şahın önünə yerləşdirə bilər. Ancaq burada biz C4 atımızı F6 xanasına yerləşdirərək rəqibə şah verə bilərik. Növbəti gedişdə isə şah əlbəttə ki F1 xanasından qaçacaqdır və bundan sonra biz fil H6 eləyərək rəqibin şahını mat eləyə bilərik. Buna görə də rəqib məcburdur ki, şahın önünə vəziri qoysun. Burada isə bizim növbəti gedişimiz atla şah verməkdir və vəzir götürə bilmir. Vəzirin özü bağlamadadır. Əlbəttə ki, şahın bir gedişi vardır. D8 xanasına qaçan zaman burada bizim növbəti gedişimiz filimizlə C7 piyadasını vuraraq şah veririk. Şah artıq o fili götürməyə məcburdur. Burada isə biz D5-dən atla çəngələ salırıq rəqibin şahla vəzirini. Əlbəttə ki, şah yenə D8 xanasına qaçan zaman biz atımızla rəqibin vəzirini götürürük və burada biz artıq önə düşürük. Bu isə şah qambitində digər variantdır. Bayaqları mən dedim ki, fili şahın önünə qoymaq olmaz. Mən indi sizə onu göstərdirəm. Deməli, şah verdik, rəqib öz filini Y7 xanasına qoyaraq şahın önünü kəsir. Biz atla şah veririk. Əlbəttə ki, fil götürə bilmir. Şah F8 xanasına qaçan zaman biz filimizlə rəqibi mat eləyirik. Bu hissədə isə mən sizə şah qambitində rəqibin etdiyi kobud səhvlərdən söhbət edəcəyəm. Deməli, vəziyyət bu cürdür. Bu səfər rəqib artıq ən böyük səhvini eləyir. F7 piyadasını F6 sürüşü eləyir. Burada biz rəqibin mərkəz piyadasını götürən zaman rəqib də böyük səhvini eləyir. F piyadası ilə bizim Y5-dəki piyadamızı götürür. Burada isə bizim növbəti gedişimiz vəzirimizlə H5-dən şah veririk. Şahını önə çəkə bilməz. Çünki biz növbəti gedişdə qara filimizin önünü açaraq rəqibin şahına şah verə bilərik və vəzirini götürə bilərik. Rəqib bundan çəkinərək G6 sürüş eləyir. Biz isə Y5-dəki rəqibin piyadasını götürərək şah veririk. Rəqib öz vəzirini şahın önünə qoyan zaman biz rəqibin topunu götürürük. Burada rəqib ola bilər ki, kontratak eləsin. Bizim Y4-dəki piyadamızı vuraraq şah versin. Burada biz filimizi önünə qoyuruq. Sonradan rəqib bizim C2 piyadamızı vuraraq topumuzu istəsin. Burada isə bizim gedişimiz fil F3 gedişidir və burada artıq gördüyünüz kimi vəzir topu götürə bilmir və məcburdur ki, C5 xanasına yerləşsin və biz burada vəzirlə C8 atını götürərək rəqibin sağ cinahını dağıdırıq. Mən buna oxşar bir variantı bayaqları sizə söylədim. Bu Berlin müdafiəsi ilə bağlı variantıdır. Və bu variantda rəqib at F6 gedişi etməli idi. Ancaq səhv eləyərək piyadasına F6-ya gəlir. Bu isə rəqibin kobud səhvi idi. Biz atla götürürük və atımızı qurban veririk. Rəqib bizim atımızı götürən zaman biz vəzirlə şah veririk. Şah Y7 xanasına gəlir. Biz isə temp itirmədən C5 piyadasını götürərək yenə şah veririk. Şah artıq geri qayıdır. Burada isə biz yenə şah veririk. Şah yenə Y7 xanasına gəlir. Burada isə mərkəz Y5 xanasından vəzirlə şah verərək rəqibin topuna hücum eləyirik. Bundan sonra rəqibin şahı F7 xanasına qaçır. Bizim isə F1 xanasındakı ağ filimiz artıq aktivdir və C4 xanasından şah veririk. Rəqib bunun qarşısını almaqdan ötürü D5 sürüş eləyir. Biz isə müdafiəsiz piyadanı filimizlə yenə götürərək şah veririk. Rəqib vəzirlə götürə bilmir. Çünki vəzirlə filimizi götürsə biz piyada ilə götürəcəyik və rəqib vəzir itirəcək. Bundan sonra şahın artıq bir gedişi var. G6 gedişi edir və biz piyada ilə şah veririk. Rəqib yenə piyadamızı götürə bilmir. Müdafiə olunan piyadadır və şahın bir gedişi var. H6 xanasına gedir. Vəzirlə, templə F4 piyadasını götürərək yenə şah veririk. Əlbəttə ki, rəqib burada məcburdur ki, vəzirini şahın önünə qoysun. Biz növbəti gedişdə F8 filini vuraraq yenə şah veririk. Rəqib yenə məcburdur ki, vəzirini önünə qoysun. Gizli gedişimiz piyadamızı D4 xanasına açaraq qara filimizlə açıq şah vermək və gördüyünüz kimi rəqib artıq mat oldu. Digər bir tələ ola bilər ki, rəqib də öz F şaquli xəttini açmaq istəsin və bizim Y4 piyadamıza hücum etsin. Buna görə F5 gedişi etsin.
Burada isə bizim növbəti gedişimiz həmin piyadanı götürməkdir. Əlbəttə ki, rəqib də bizim piyadamızı, əlbəttə ki, rəqibin də növbəti gedişi bizim F4 piyadamızı öz Y5 piyadası ilə götürəcəkdir. Biz isə dayanmırıq, vəzirimizlə H5 xanasından şah veririk. Əlbəttə ki, rəqib öz piyadasını önə çəkərək bu şahın qarşısını almaq istəyir, həmçinin də şahını tərpətmək istəmir. Çünki növbəti gedişlərdə istəyir ki, qala qurma etsin və şahını təhlükədən uzaqlaşdırsın. Biz isə həmin piyadanı öz piyadamızla götürürük. Rəqib ola bilər ki, öz atını F6 xanasına yerləşdirərək bizim vəzirimizə hücum etsin. Burada isə bizim növbəti gedişimiz piyadanı önə çəkməklə vəzirlə şah veririk. Rəqib bizim şahımızı götürsə də biz piyada ilə topu vuraraq həmin piyadanı vəzirə çeviririk. Bu isə bizim növbəti tələmizdir. Mən bu gün sizinlə şah qambiti ilə bağlı bəzi variantları və tələləri analiz etdim. Güman edirəm ki, xoşunuza gəlmişdir. Bu variantlardan istifadə edərək şah qambitinizi inkişaf elətdirə bilərsiniz. Sağ olun, hamınıza minnətdaram.